Esselamu Aleyküm ve Rahmetullah değerli izleyicilerimiz. Karşınıza bir tane bomba kimi, bir tane partlayış olsun. O yaşay. Partlayış bir tane çekilişle çıkmışam. Deməli Balakan şehrinde Qullar yolunun tam kenarında, tam asfaltın üstünde, az qala üstünde mənim marşrutlar getdim. Qəşəng 20 sot həyəcanın sahəsi olan ev göstərəcəm. Daha doğrusu ben bunu torpaq kimi satıram. Ev prosu içinde bonus ve hediye kimi veriləcək. Bunun ideal olmağı nədir? Düz yolun kənarındadır. Mağaza tikə bilərsiniz, ev tikə bilərsiniz, obyekt hər bir şey tikə bilərsiniz inşallah. Balakan, Gürcüstan magistral yolunun tam kənarında. Həmişə kimi Bismillah deyib nedir? Çəkilişə başlayacağıq. Bismillah. Gördüğünüz kimi tam bu yolun kənarında, baxın belə qəşəng magistral yoldur. Tam yolun kənarında torpağımız burada. Buradan da giriş var. Yani bu torpağımıza her iki taraftan giriş var. Düz asfaltın kenarında gördüğünüz gibi. Bakın. Ben bir daha gedilemezsem. Ben bunu torpaq kimi satıram kardeşler. Ev içinde elə bir ki bonus verilir. İçinde naviyesi var, mal damı var, her bir şey var. İnşallah ben keçirəm ara. Allah'ın izniyle həyata. Dağ mənzərəli. Belə göstərirəm. İçində növbə-növ, cürbəcür meyvə ağacları da var. Belə gördüğünüz kimi bakın. Yolda göstərirəm inşallah. Yani mənə gizlətmə yox değerli izləyicilərimiz. Elə insanlar gizlədir edir, ay qıraqdan müştəri gələr. Maktiyenin xəbəri olmaz, o azad. Məndə olduğu kimi qardaşlar, əlhamdülillah. Biz Allah'a güvənirik, ona göre bizim işimizdə fəsadlıq olmur. Baxın, belə göstərirəm. Bir daha qeyd eləmək istəyirəm ki, 20 sot həyətyanın sahədir. Bu qarşıda görünür evdə, ev torpağın içərisində qalacaq. Elə bilin ki, ev satıram da mən sizə. Baxın, sərgəli. Ev biraz köhnə evdə olmağın, amma ki, yaşayışa tam uyğundur. Mən inşallah video daxili qiymətini sizə qeyd eləyəcəm. Baxın, gözəlliyə baxın. Yani siz burada iş kurabilseniz inşallah ki, qəşəng də gəliriniz olacaq. Ona göre ki, yol kənarıdır. Baxın, yol kənarı olmağın əhəmiyyəti deyil. Belə göstərirəm inşallah. Doğrudan da çok güzel. Görün elə kamazda gördünüz, yol kənarına gedir. Deməli, bu evin öndən görüntüsüdür. Qarşıdan görüntüsüdür inşallah ki. Belə qəşəng navesi de var. Belə göstərim. Belə göstərim inşallah. Torpaq böyükdür. Baxın belə. Bu göstərdiyim istiqamətdən yol gedir. Oradan da həyata daxil olmaq olur. Baxın belə göstərim. Bura. Yəni oturmaq üçün navesidir. Allah bərəkat versin. Baxın. Qəşəng navesidir. Arkada belə göstərim. Heyvan baxılması üçün yaxşı daşdan tikilmiş mal damı da var. Torpaq sahəsi olduqca genişdir. Baxın qarşıda gördüyünüz qapılardan həyətə daxil olmaq da mümkündür. Belə göstərim. Doğrudan da çox təmiz havası var. Mən həmişə belə yer görəndə çox xoşuma gəlir ona görə ki, qəşəng belə yerdə oturub mənzərənin qoynunda çayı içib təmiz hava alırsan. Keçən çöldən görüntüsü budur. Pəncərələr plastikdir Allahın izni ilə. Mən keçim inşallah navesi yenə göstərəcəm ətraflı Allahın izni ilə. Qazı, suyu, işığı, hər bir şey var. Bütün kommunal sistemlərlə təchiz olmuş bir yerdir. Naves yeni tikilib, gördüğünüz kimi. Böyle göstərirəm arxa tərəfi də. Baxın. Su övzəsidir. Gördüğünüz kimi su basenisi təxmini olaraq 3 tonluq, 5 tonluq və ola bilər. Gördüğünüz kimi çox qəşəng yerdə yerləşir. Dediğimiz kimi siz buranı alsanız Allahın izniyle nə bilim kafe, mağaza, nə bilim her bir şey tikə bilərsiniz. Sizə pul qazandıracaq yer göstərir bu qardaşımız sizə. Pul qazandıracaq yer göstərir. İnşallah keçirəm evin içərisinə. Girişdə belə bir dəmir qapılardır. Belə göstərim mən sizə. Girişdə, evimizə girişdə belə bir dəhliz var. Mən inşallah otağı göstərəcəm. Qiymətdə qeyd edəcəm inşallah tam şəkildə. Baxın belə göstərim. Girişdə belə bir dəhlizdir. Bu tərəfini mətbəx kimi istifadə olunur. Və bunu qeyd edeyim ki, evdə müəyyən əşyalar qala bilər. Mən indidən bir şey demək istəyirəm. Mən həmişə belə yerləri tikəndə mən müştərimi həmişə müdafiə eləmişəm. Heç kim belə yerləri görüb və qiyməti eşidib, heç kim xahiş edirəm, nağələməsini eləyə bilməz. Baxın, burada şkaflık olunub sağınız eli. Yəni siz bu lağa qoyduğunuz ev elə deyib, belə dediyiniz evlərdə yəni yaşamağa çalışan insanlar var ha, yaşayan insanlar var. Sən almağı düşündüyü kimi satmağa düşünən də var.
Bismillah. Bura oturma otağı kimi istifadə olunur. Baxın belə göstərim. Gördüyünüz kimi. Dediyimiz kimi ev bütün kommunal sistemlə təchiz olunmuş bir evdir. Qaz, su, işıq, internet var. Belə bu tərəfdə də belə göstərim. Yataq otağı kimi istifadə olunur. Qiyməti qeyd edirəm, dəyərli izləyicilərimiz. Qiymət torpağın çox gözəl yerdə yerləşdiyi üçün, potensialı yüksək olduğu üçün, hər bir tərəfli bacara bilən insan üçün, gəlir əldə edə bilməsi üçün bu qiymət təyin olunub. Torpağın vəziyyətinə görə 55 minə təklif olunur Allahın izni ilə. 55 minə təklif olunur. Əlbəttə ki, satış zamanı qoyulan qiymətlər satan tərəfinə yox, əmlak sahibi tərəfinə, yəni biz tərəfinə yox, əmlak sahibləri tərəfinə təyin olunur. Belə də bir yataq otağı var gördüyünüz kimi. Yataq otağı kimi istifadə olunur. Çox qəşəng, çox sərgəli. Yəni kimsə ev tikmək istəsə burada yol tərəfə kimsə çəkir qardaş. Mən böyük ev tikəcəm. İstəyirəm o evim yoldan keçənə görünsün. Bomba kimi yerdir. Bomba kimi. Allah hər bir kəsin malına, mülkünə bərəkat versin. Ruzi versin. Baxın. Əla. Elə biz bu çəkilişi qışda eləyirik. Mən əminəm ki, yayda bura daha gözəl olur. Çünki yaşıllığına görə, təbiətinə görə daha qəşəng olur. İnşallah real alıcı olsa Allahın izni ilə gördüyünüz bu həyətdə, bu qəşəng mənzərə, dağın mənzərəsində Allahın izni ilə 4-5 dənə samvar qoyub, qəşəng 50-60 dənə mürəbbə ilə qiyməti qardaşımız şirin aşağı eləyib, inşallah ki, razılar gələcək. Allah malınıza, mülkünüzə bərəkat versin. Əssəlamu aleykum.